Salam, kanal üçün efirində xəbərləri izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Gəncədəki partlayışla bağlı cinayət işi açıldı. Amnesty International Bakıda dinc nümayiş iştirakçılarının həbsini pislədi. Əfqan muxtarının telefon hüququ məhdudlaşdırılır. Elçin İsmayıllının cəzası 9 ildən 7 ilə indirildi. Ləyaqətlə işləmişəm, Abel Məhərrəmov. Mətbuat Şurasına bəzi saytlardan şikayət edildi. Gəncədə yaşayış binasında baş vermiş partlayışla bağlı cinayət işi başlanıb. Hadisə ilə bağlı Gəncə Şəhər Prokurorluğu və Fövqəladə Hallar Nazirliyinin İstintaq İdarəsinin əməkdaşlarından ibarət İstintaq Əməliyyat Qrupu yaradılıb. Gəncədə yaşayış binasında baş vermiş partlayışla bağlı cinayət işi başlanılıb. Faktla bağlı Gəncə Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 225.2-ci yanğın təhlükəsizliyi qaydalarını pozma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə və ya digər ağır nəticələrə səbəb olduqda və 314.2-ci səhlənkarlıq ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə və ya digər ağır nəticələrə səbəb olduqda maddələri ilə cinayət işi başlanılıb. Hadisə ilə bağlı Gəncə Şəhər Prokurorluğu və Fövqəladə Hallar Nazirliyinin İstintaq İdarəsinin əməkdaşlarından ibarət İstintaq Əməliyyat Qrupu yaradılıb. Faktla bağlı zəruri ekspertizalar təyin olunub və istintaq hərəkətləri aparılır. Xatırladaq ki, noyabrın 20-sində Gəncə şəhərinin Kəpəz rayonunda 4 mərtəbəli yaşayış binasında partlayış baş verib. Hadisə nəticəsində 3 girişdən ibarət binanın birinci girişindəki mənzillər dağılıb. Nəticədə 3 nəfər ölüb, 1 nəfər ağır xəsarət alıb. Amnesty International Beynəlxalq Hüquq Müdafiə Təşkilatı noyabrın 17-sində Bakıda dinc aksiya iştirakçılarının həbsinə və onların hüquqlarının pozulmasına görə Azərbaycan hakimiyyətinin əməllərini pisləyib. Amnesty International Beynəlxalq Hüquq Müdafiə Təşkilatı noyabrın 17-sində Bakıda dinc aksiya iştirakçılarının həbsinə və onların hüquqlarının pozulmasına görə Azərbaycan hakimiyyətinin əməllərini pisləyib. Təşkilatın 20 noyabr tarixli bəyanatında deyilir ki, noyabrın 17-sində Bakıda dinc yürüyüş həyata keçirən müxalifət liderlərinin və fəallarının saxlanılması dinc toplaşmaq azadlığı hüququnun pozulmasıdır. Azərbaycan polisi məşhur müxalifət liderlərini və fəallarını hakimiyyətin dırnaqarası icazəsiz nümayiş adlandırdığı aksiyanı təşkil etmək cəhdinə görə saxlayıb. Polis şəhidlər xiyabanına Azərbaycanın müstəqilliyi uğrunda və Dağlıq Qarabağ müharibəsində həlak olanların xatirəsinə həsr edilmiş milli abidəyə çiçək qoymağa çalışan insanları saxlamağa başlayıb. Dinc yürüyüşün 41 iştirakçısı saxlanılıb, 11 nəfər tezliklə azad edilib. Saxlanılardan 8 nəfəri, o cümlədən Xalq Cəbhəsi Partiyasının lideri Əli Kərimli 2 gün xarici dünya ilə əlaqəsi şəkildə həbsdə saxlanıldıqdan sonra dırnaqarası icazəsiz nümayişin təşkilinə və ya onda iştirakı görə cərimələnərək sərbəst buraxılıb. Cərimələrin məbləği 400 manatdan 2500 manata qədər təşkil edib, daha 3 fəal 20 günlük həbs edilib. Azərbaycan Konstitusiyası dinc toplaşmaq azadlığı hüququna zəmanət verir, amma qalan qanunvericilik aktları ictimai yığıncaqları sərt şəkildə tənzimləyir. Yerli bələdiyyələr isə çox vaxt müxalifət tərəfindən təşkil edilmiş dinc nümayişlərə icazə verməkdən imtina edir, xüsusən paytaxt Bakıda. Polis çox vaxt dinc nümayişləri dağıtmaq üçün hədsiz güc tətbiq edir. Azərbaycan hakimiyyəti Azərbaycan Konstitusiyasının və Azərbaycanın ratifikasiya etdiyi insan hüquqları üzrə beynəlxalq müqavilələrdə tanınmış dinc toplaşmaq azadlığı hüququna zəmanət verməlidir. Hakimiyyət dinc toplaşmaq azadlığı hüququnu həyata keçirmək cəhdinə görə həbs edilmiş fəalları dərhal azad etməlidir. Uzun illər ərzində Amnesty International Azərbaycanda insan hüquqlarının pozulduğunu bildirib, fikri ifadə etmək azadlığı, birləşmək və dinc toplaşmaq azadlığı hüquqları ciddi şəkildə məhdudlaşdırılıb və bir çox jurnalist, hüquq müdafiəçiləri və bu hüquqlarından istifadə etmək istəyən digər fəallar təqiblərə, uydurma ittihamlara və ədalətsiz məhkəmə tədqiqatlarının sonra həbsə məruz qalıb. Azərbaycan hüquq müdafiəçilərinin sözlərinə görə 2017-ci ildə siyasi motivli ittihamlarla həbs edilən 100-dən çox insan həbsdə qalmaqdadır və onların sayı artmaqda davam edir. Bu təcrübə bütün vətəndaş cəmiyyətinə güclü
təsir göstərir, qorxu və özünü senzora mühiti yaradır. Tənqidçilərin həbsləri və siyasi motivli məhkəmə tədbirləri davam etdiyinə görə Azərbaycan qapalı qapılar arxasında baş verən bir çox pozuntularla insan hüquqlarına riayət olunmasına nəzarət üçün bağlı olaraq qalır. İnsan hüquqları üzrə beynəlxalq müşahidəçilərin, o cümlədən Amnesty International'ın əvvəlki kimi ölkəyə girişinə icazə verilmir, deyə bəyanatda bildirilib. 16 saylı cəza çəkmə müəssisəsində saxlanılan jurnalist Əfqan Muxtarlının telefonla danışıq hüququnun məhdudlaşdırıldığı bildirilir. Bu barədə jurnalistin həyat yoldaşı Leyla Mustafayeva bildirib. 16 saylı cəza çəkmə müəssisəsində saxlanılan jurnalist Əfqan Muxtarlının telefonla danışıq hüququnun məhdudlaşdırıldığı bildirilir. Bu haqda jurnalistin həyat yoldaşı Leyla Mustafayeva bildirib. Onun sözlərinə görə Əfqan Muxtarlı ilə telefonla danışa bilib. Deyir ki, cəza çəkmə müəssisəsinin rəhbərliyi onun ailəsi, yaxınları ilə telefon əlaqəsini məhdudlaşdırıb. Həftədə cəmi 2 dəfə zəng etmək imkanı olur. Ona deyiblər, hər dəfə yalnız bir nəfərlə danışa bilər. Səbəbini soruşub deyiblər ki, tapşırıq prezident aparatından gəlib. Jurnalistin xanımı sözlərinə görə Əfqan Muxtarlı belə deyib. Penitensiar xidmətdən isə Əfqan Muxtarlının telefonla danışıq hüququnun məhdudlaşdırılması haqqında deyilənlərə münasibət öyrənmək mümkün olmayıb. Xatırladaq ki, jurnalist Əfqan Muxtarlı Gürcüstandan oturum izni alıb, ancaq ötən il mayın 29-u müəmmalı şəkildə Azərbaycanda həbs edilib. Dediyinə görə Tbilisidə saxlanılıb, ona işgəncə verilib, zorla sərhədə gətirilərək Azərbaycan tərəfinə təhvil verilib, üstəlik cibinə 10.000 avro pul qoyulub. Bakıdakı rəsmi qurumlarsa onun sərhədi keçərkən Azərbaycan ərazisində saxlanıldığını, bu zaman hüquq mühafizə əməkdaşlarına müqavimət göstərdiyini bəyan ediblər. Əfqan Muxtarlı hakimiyyət nümayəndəsinə müqavimət göstərməkdə, sərhədi qanunsuz keçməkdə və qaçaqmalçılıqda ittiham olunur. O, son 2 ildə Gürcüstanda yaşayırdı. Azərbaycanda təqib olunduğunu bildirən jurnalist bir sıra araşdırma yazıların müəllifi idi. Ali Məhkəmə Şəki Apellyasiya Məhkəməsinin 2 qərarını ləğv etdi. Noyabrın 20-sində Ali Məhkəmədə Azadlıq qəzetinin əməkdaşı Elçin İsmayılının kasasiya şikayətinə baxılıb. Qərara əsasən Elçin İsmayılının ittiham olunduğu 3 maddədən ikisinə xitam verilib. Elçin İsmayılının cəzası 9 ildən 7 il endirildi. Ali Məhkəmə Şəki Apellyasiya Məhkəməsinin 2 qərarını ləğv etdi. Noyabrın 20-sində Ali Məhkəmədə Azadlıq qəzetinin əməkdaşı Elçin İsmayılının kasasiya şikayətinə baxılıb. Qərara əsasən Elçin İsmayılının ittiham olunduğu 3 maddədən ikisinə Cinayət Məcəlləsinin 308 vəzifə səlahiyyətlərindən sui-istifadə etmə və 311 rüşvət alma maddələri ilə ittihamlara xitam verilib. Jurnalistin üzərində 182-ci maddə hədə qorxu ilə tələb etmə saxlanılıb, onunla da 7 il cəza təyin edilib. Məhkəmədə jurnalistin vəkili Elçin Sadıqov ona qarşı ittihamların hamısının əsassız olduğunu bildirərək, bəraət verici əsaslarla onun barəsində cinayət işinə xitam verilməsini istəyib. Deyib ki, zərər çəkmiş qismində tanınan şəxslərin özləri də Elçin İsmayılının onlardan hədə qorxu ilə pul tələb etmədiyini bildiriblər. Prokuror isə öz növbəsində buna qarşı çıxıb və qərarın dəyişdirilmədən saxlanılmasını istəyib. Qısa müşavirədən qayıdan hakimlər Elçin İsmayıllı ilə bağlı hökmün dəyişdirildiyini elan ediblər. Qeyd edək ki, Elçin İsmayılı 2017-ci il fevralın 17-sində həbs olunub. O rayondakı vəzifəli şəxslərdən barələrində rüsvaedici məlumat yaymaq hədəsi ilə pul tələb etməkdə, rüşvət almaqda ittiham olunub. Elçin İsmayılı özünü təqsirli bilmir və icra başçısının sifarişi ilə şərlənərək həbs edildiyini söyləyir. Elçin İsmayılı Şəki Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 9 il azadlıqdan məhrum edilmişdi. Şəki Apellyasiya Məhkəməsi də hökmü qüvvədə saxlamış. Bakı Dövlət Universitetinin sabiq rektoru Abil Məhərəmov mətbuatda barəsində yazılanlara münasibət bildirib. Abil Məhərəmov jurnalistlərə açıqlamasında deyib ki, yazılanlar həqiqəti əks etdirmir. O qeyd edib ki, Prezident İlham Əliyevin sərəncamı müzakirə olunmur, icra olunur. Bakı Dövlət Universitetinin sabiq rektoru Abil Məhərəmov mətbuatda barəsində yazılanlara münasibət bildirib. Abil Məhərəmov jurnalistlərə açıqlamasında deyib ki, yazılanlar həqiqəti əks etdirmir. O qeyd edib ki, Prezident İlham Əliyevin sərəncamı müzakirə olunmur, icra olunur. Stat.
Prezident sərəncamla kimisə vəzifəyə təyin edir, vəzifədən azad edir və s. Bu, təbii qəbul olunmalıdır. Mən 1969-cu ildən Heydər Əliyevçi olmuşam. Bu gün də dövlətçiliyə xidmət edirəm. Mən İlham Əliyev siyasətinə xidmət edən adamam. Həyatda hər şey ola bilir. Əfsuslar olsun ki, bəzi mətbuat orqanları mənim Bakı Dövlət Universitetinin rektoru vəzifəsindən azad olunmamı şouya çevirmək istəyirlər. Bu da düzgün deyil. Ziyalılığı, milli mentalitetimizi qorumaq lazımdır. Elm zirvəsinə qalxan adamlara dəyər vermək lazımdır. Mediaya üzümü tutaraq deyirəm, bu şoulardan əl çəkin. Bunun heç kəsə xeyri yoxdur. Bu milləti geri çəkmək lazım deyil. Allah prezidentimizin canını sağ eləsin. O hər şeyə düzgün qərar verir. Ona görə də sərəncamı doğru qəbul edirəm. 20 ilə yaxın idi ki, Bakı Dövlət Universitetinin rektoru vəzifəsində çalışmışam. Bu müddətdə şərəflə, ləyaqətlə işləmişəm. Amma indi məsləhət oldu ki, bir qədər də istirahət edim. Abel Məhərrəmov belə deyir. Sabir rektor oğlu Azərbaycanın İspaniyadakı səfiri Anar Məhərrəmov barəsində yazılanlara da münasibət bildirib. Oğlum da mənim kimi Heydər Əliyev siyasi kursuna sədaqətlə xidmət edən adamdır. Sona qədər də belə olacaq. Abel Məhərrəmov belə deyib. Qeyd edək ki, bugün Abel Məhərrəmov yeni Azərbaycan partiyasının yaranmasının 26-cı il dönümü ilə bağlı keçirilən tədbirlərdə iştirak edib. Azərbaycan Mətbuat Şurasının şikayətlər üzrə komissiyasının növbəti iclası keçirilib, bir neçə sayta xəbərdarlıq olunub. Azərbaycan Mətbuat Şurasının şikayətlər üzrə komissiyasının növbəti iclası keçirilib. Toplantını açan komissiya sədri, Jurnalistlərin Həmkarlar İttifaqının rəhbəri Müşfiq Ələsgərli gündəlikdə oturan məsələlər barədə məlumat verib. Avropa Azərbaycanlıları Konqresinin prezidenti Sahil Qasımovun Vətən İnfo AS xəbər saytına qarşı şikayətini araşdıran komissiya üzvləri müəyyən ediblər ki, saytda Konqresin və onun rəhbər strukturları barədə silsilə olaraq yayılan xəbərlərdə Azərbaycan jurnalistlərinin peşə davranışı qaydalarının prinsipləri pozulub. Bənzər xətaların təkrarlandığını nəzərə alaraq Vətən İnfo AS xəbər saytına Mətbuat Şurası tərəfindən xəbərdarlıq edilib. Reyting qəzeti barədə eyni motivli şikayət də araşdırılıb. Qəzet redaktorunun mövzu üzrə izahını nəzərə alan komissiya üzvləri narahatlıq doğuran məqamların aradan qaldırılması üçün müvafiq tövsiyələr veriblər. Azərbaycan Reallığı İnformasiya Agentliyinə qarşı şikayət araşdırılarkən müəyyən edilib ki, agentlikdə kəskin tənqidli ruhlu materiallar yayımlanıb və qarşı tərəfin mövqeyi öyrənilməyib. Qarşı tərəfin cəhdlərinə baxmayaraq, İnformasiya Agentliyi onların mövqeyini dərc etməkdən boyun qaçırıb. Komissiya üzvləri qərara gəliblər ki, geniş araşdırma aparılması üçün Azərbaycan Reallığı İnformasiya Agentliyi üzrə iş Mətbuat Şurasının Reket Jurnalistikaya qarşı mübarizə komissiyasına yönəldilsin. Təzadlar qəzetinə qarşı şikayətin araşdırılması şikayətçinin üzrlü olaraq iclasa qatıla bilməməsi səbəbindən təxirə salınıb. Demokratik Az Xəbər portalına qarşı şikayət də baxılmamış saxlanılıb. Femida AS saytına qarşı şikayət araşdırılarkən müəyyən edilib ki, şikayət ərizəsində əks olunan iddialar özünü doğrultmur. Baku News AS, Median AS, Xalq Xəbər AS saytlarına qarşı şikayətlər də araşdırılıb və tövsiyələr verilib. Bugünlük bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.